insan torpağında yağı gezmir, dağlarının zirvəsində o qara buludlar əsmir. Səni azad etmək üçün bil ki dastan yazılıbdır, əl uzadan düşmənlərin məzarları qazılıbdır. Bundan sonra xarı bülbül qorxa-qorxa atmayacaq, qədim Şuşa qalasına düşmən ayaq basmayacaq. Cövhər ağa məscidindən ucalacaq əzan səsi, daş altısı cıdır düzü müqəddəsdir hər bölgəsi. Əlbəttə ki, gözəl Şuşa Qarabağın incisidir, mədəniyyət sahəsində dünyanın birincisidir. Mədəniyyət paytaxtıdır, beşiydir musiqinin, vətənidir natəvənin, bülbül nəvə xeyrin. Gözəl Şuşa, sən azadsan, sağalacaq yaraların, artıq sənə qovuşacaq doğmaların, yaxınların. Yenə yarışlar olacaq tarixi Cıdır düzündə, yenidən qurulacaqdır məktəbin də, müzeyin də. İsablağı gözündən daha qan yaş tökməyəcək, bir də Şuşa əhalisi yurdlarından köçməyəcək. Üzeyrin, Natəvanın, bülbülün ruhu şad oldu, İgidlərin sayəsində Şuşa yenə azad oldu. Allah rəhmət etsin bütün canlarından keçənlərə, şəhadətinə qovuşaraq, cənnətinə keçənlərə.